Yanvar'ın 21'inde, 24. Yanvar'ın 21'inde Şek şehrinde anılmalı. Ve Azerbaycan tarihinde büyük belki diyelim bir devrim eləyib. Bu ilk kadın opera bəstəkarıdır. Və ümumiyyətlə şərqdə. Şərqdə ilk kadın opera bəstəkarıdır. Və o gözəl mahnılarıyla da bütün Türk dünyasında o mahnılar oxunur. Və Şəfqət xanım da Üzeyir bəyin yadigarıydı. Bugünlər Üzeyir bəy görməndə onun ruhunu Şəfqət xanım vardı. Bax, sizin Şəfqət xanımın ilk tanışdığınız necə oldu? Öncə təşəkkür edirəm sizə, Şəfqət xanıma, bizim əzizimiz Şəfqət xanıma veriliş həsr etdiyinizə görə. Bugün Azərbaycan musiqi mədəniyyətində özü belə dünyada olmasa yenə də bayramdır onun timsalında. Çünki yaxşı ki var idi, yaxşı ki yaratdıqları bugün bizimlədir, yaxşı ki xatirələri bizimlədir və bu deməkdir ki Şəfqət xanım yaşayır. Onu mən, sənətkarlar ölmür heç vaxtı, mən onu 90 yaşı münasibəti ilə təbrik edirəm. Onun 100 yaşı da olacaq, onun 110 yaşı da olacaq, onun 120 yaşı da olacaq, onun 200 yaşı da olacaq və onun Azərbaycan durduqca hər il və hər ay və illərlə Şəfqət xanım unudulmayacaqdır. Çünki Şəfqət Axundova Azərbaycan mədəniyyətinə, Azərbaycan musiqi tarixinə və musiqi salnaməsinə öz istedadı ilə qızıl hərflərlə yazıldı. Şəfqət xanımla mənim ilk tanışlığım 70-ci illəri təsadüf edir. 78-ci, 77-ci illər idi və bizim Şahnaz xanım, bilirsiniz ki, mənim böyük bacım artıq böyük səhnədə idi və Şəfqət xanım da bizə qonaq gəlmişdi. Gəncə. Bəli. Şəfqət xanım bizə qonaq gəlmişdi. Onda onun oğlu Talih də uşaq idi hələ. Və çox istedadlı oğlu var idi, rəhmətlik. Hə, gözəl piyanist idi. Bəli, bəli. Və Şəfqət xanımla belə tanış oldum. Ondan sonra mən özüm də səhnəyə 79-cu ildə Ulu Öndər tərəfdən gətirildim. Və çox sevinirəm ki, nə yaxşı ki, gəldim. Oh, siz müsabiqədə qalib gəldim. Yox, məni orada Kənd Təsərrüfatı Universitetinə, institutuna bayraq verirdi Ulu Öndər və Həsən Həsənov Gəncənin birinci katibi idi və məni Heydər Əliyev üçün qarşısında oxumağa gətirdi və mən də orada Sarı Bülbül mahnısı oxuyandan sonra Heydər Əliyev rəhmətli məni çox bəyəndi oxumağımı və Bülbül adına musiqi məktəbində mən sinif açacağım, muğam sinifi və Azərbaycanın bütün bölgələrindən istedadlı uşaqları ora dəvət edəcəm, amma sən də orada oxumalısan deyə mənə bax belə bir təkidlə dedi. Düz evdən buraxmırdılar, amma çox təkidlə məni apardı təhsil almağa və mən çox minnətdaram onun ruhuna. Mən Bakıya gələndən sonra Şəfqət xanımla daima biz görüşürdük. Şövkət xanımın evində deməli bütün sənətkarlarla yanaşı, xüsusən də həmişə Şəfqət xanım oğlu Talih ilə olardılar. Şövkət xanım həmişə deyirdi ki, Şəfqət, Talihi götür gəl sabah və yaxud onlarsız yemək yemirdi demək olar ki. Daima Talihi çox istəyirdi. Bağlılıq nədən, yaxşı deyildilər yoxsa onlar? Yaxşı deyildilər. Sadəcə olaraq Şövkət xanım bilirsiniz, ümumiyyətlə insanlar çox sevənidi. Bir balaca da olsa özünə insanlarda sevgi görəndə çalışırdı ona layiq olmağa. Yəni Şövkət xanım belə bir insanıydı. Və Talih də Şövkət xanımı hədsiz çox sevirdi. Ona görə Şövkət xanım demək olar ki, çox zamanlar yeməyini, naharını ya axşam yeməyini mütləq Talih ilə Şəfqət xanımla yerdi. Və mən çox bu görüşün şahidi olmuşam. Və beləliklə, bax, belə biz doğmalaşdıq. Sonralar mən Şəfqət xanımın mahnılarını oxumağa başladım. Düzdür, xüsusi mənə yazmış olduğu bir mahnı var idi. Onu mən oxumaq mənə qismət olmadı. Bilirsiniz niyə? Hər mahnı, bütün müğənnilər, misal üçün bir mahnı bütün müğənnilər üçün yaxşı ola bilməz. Necə ki, insanlar hamı üçün yaxşı ola bilmir. Hə, ruhun gərək qəbul eləsin, deyil mi? Bəli. Ona görə də mən gördüm ki, bu mahnı mənim ruhumda deyil. Ona görə oxumadım, amma onun digər mahnıları var ki, nədən oldu, ondan sonra həsrətindən. Bu mahnıları çox sevə-sevə həmişə oxumuşam.
Hətta elə evdə dolanda mən zümzümə eləyəndə həmişə həsrətindən oxuyuram və yaxud nədən olduğunu oxuyuram. Ruhuma çox yaxın bir əsərlərdir hər ikisi. Hətta Şəfqə xanımın son günlərində mən Qənirə xanım, bizim dəyərli bacımız Qənirə xanım Paşayeva ilə onun yanına getdik Semaşqa xəstəxanasına və orada mən ona söylədim ki, ürəyin istəyirmi sənə bir mahnının birini oxuyum? Hə, dedi, ölmürəm sənin oxumağın üçün. Oxu! Mən də başladım oxumağa, sizə bir onun bir faktını da deyim. Şəfqə xanım o qədər yüksək mədəniyyətli xanım idi. Deməli, mən bilirdim artıq onun son dəqiqələri, son anları yaşanır. Həndə yaşın da böyüyür. Yaşından yox, yıxıldı. Yıxıldı. Şəkidə axırıncı dəfə yıxılmışdı. Yıxılmışdı, onun sümüyü qırılmışdı. Hə, bəli. Yaşlanın sümüyü qırılmışdı. Bilirsiniz, onlar da kövrək olur o yaşda və onun şəkəri var idi. O şəkərdən dolayı o sağala bilmədi. Qangren verdi, üstəlik qanına zəhərlənmə verdi. Çox belə qarışdı bədəni bir-birinə. İndi sizə nə deyirəm? Mən deməli ona dedim ki, hansı mahnılarla oxuyum? Nə oxuyursan dedi, oxu. Mən deməli istədim nədən olduğunu oxuyum da, fikrimdə onu tutmuşam. Bir də gördüm ki, mən başqa mahnı oxuyuram. Tamam başqa Hacı Baba Hüseynovun mahnısını oxuyuram. Qadımdakı yüksək mədəniyyətə baxın, dönüb demir ki, sən mənim mahnımı oxumursan axı. Bir də mahnının dönmə yeri var. Ora dönməyə gələndə gördüm o mahnı deyil. O döngə alınmır. Birdən başa düşdüm ki, başqa mahnı oxuyuram. Çünki çox həyəcanlıydım onun yanında. O bilirdim ki, ölə bilər. Elə həmin dəqiqələrdə də ölə bilərdi o. Yəni, mən onun son dəfə nəğməsini oxuyurdum ki, onun ürəyində bu, bəli, xoşbəxt geçsin də dünyadan. Siz inanırsınız, mən özümü nə qədər söydüm ürəyimdə ki, sən necə belə səhv edə bilərsən? Və tez mahnını döndərdim nəqarəti onun öz mahnısına. Və onda gördüm ki, döndü, belə qəribə mənə baxmağa başladı. Artıq gördü ki, öz mahnısını oxumağa başlamışam. Bu nədən oldu? Çox geniş alib, bizim Türk dünyasında çox. Olmaya da çox sevimli mahnıdır. Bilirsiniz ki, onu Türk dünyasının çox zəngin səs diapazonuna malik olan ilahi səslərdən deyərəm. İbrahim Tatlı Səs də oxuyubdu. Ümumiyyətlə, o mahnı Türkiyədə çox məşhurdu. Elə konsert olmaz ki, oxumasınlar mənə. Oxuyanlar çoxdur. Dəqiq bilmirəm ki, elə konsert varmı oxumasınlar, amma oxuyanlar çoxdur, onu bilirəm. Elə Azərbaycanın özündə də elə mahnılar var ki, Çingiz bəy, bu mahnılar dönür olur xalq mahnısı. Sonra Şəfiqə xanımdan mənə gözəl xatirələr qaldı. Nə? Çox örnək verici, tərbiyəvi, əhəmiyyətli mənə fikirlər, xatirələr söylüyür demişə. Mən Üzeyir bəyi çox pis oluram ki, həyatda görmədim. Kəş onun dünyasında, onun ömründə yaşayaydım mən. Amma xatirələrdən, Şəfiqə xanım kimi dəyərli insanların xatirələrindən mən Üzeyir bəyi də tanıyırdım artıq. O qədər ona sevgim böyüyüdü. Və mən Üzeyir bəyin ölüm dövrünün şəkil kadrlarını görürəm həmişə. Və əvvəllər deyirdim ki, görən bu qədər xalq onu dəfn etməyə gedir. Görən, əcəba necə olub ki, bu qədər sevgi qazanıb? Bəli, Azərbaycan musiqisini bütün Avropaya tanıtdı. Bu başqa. Amma bu qədər sevgi. Axı, başqa sənətkarlar da var. Şimdi yazar idi. Niyə məhz Üzeyir bəy? Yox, niyə məhz Üzeyir bəy? Bilirsiniz, bu dünyamızda da yazarlar çoxdur, tədqiqatçılar çoxdur, bəstəkarlar çoxdur, yazıçılar çoxdur. Elə adam var ki, bir adamda bütün bu deməli, toplumlar hamısı özünü göstərir. Amma niyə? Elə adam var, axı o öləndə heç 5 adam onu bastırmağa getmir. Niyə bütün şəhər qalxmışdı Üzeyir bəyin dəfninə? Niyə? Mən onu neçə illərdir özüm üçün deməli, mütaliə edirdim, araşdırırdım. Və Şəfiqə xanımın onun barəsində söylədiyi fikirlərə, xatirələrə sökənərək mən əsaslanıram ki və özüm üçün sübut etdim ki həyatda nə qədər böyük sənətkar olursan ol, sən eyni zamanda böyük insan olmalısan. Xalqın da adam olmalısın. Bəli, sən xalq, bəziləri deyir ki, mən xalqa xidmət etməliyəm. Xalqa tək oxumağımızla xidmət etməməliyik. Bizim xalqa xidmətimiz şaxanəli olmalıdır. Misal üçün, bəli, şaxəli. Misal üçün, biri yeri süpürür, görsən artıq qocalıb, eləyə bilmir. Nə olar, qızıl xəncərinin qaşı düşməz. Əyil ona orada kömək elə.
Səhv mi deyirəm? Yox, Üzeyir Bayevin birdən də özəlliyi. Və yaxud, mən ac qala bilərəm, amma xalqım ac qalmamalıdır. Üzeyir Bayevin... Çünki xalq bizi alqışlayıb bu yerə gətirib çıxardım. Bu açsanı bizə xalq verir. Şöhrəti üzr istəyirəm, xalq verir bizə. Biz öz başına gəlib elə evdən çıxıb belə olmuruq. İllərlə bu xalq səni təsdiq edir. Düzdür mü? Deməli, bütün alqışlara görə xalqa minnətdarsan sən. Və sən xalqa mütləq o sevginin qarşılığında oxumağınla yanaşı, yazdığın əsərlərlə yanaşı, davranışınla, insanlığınla da cavab verməlisən. Üzeyir bəy niyə inirmiş? Deyim sizə. Şəfiqə xanım deyir ki, mən rayondan gəlmişdim, kasıb qız idim də. Nəyim var idi, heç nəyim yox idi. Misal üçün, gəlirdim deyir onlara, Üzeyir bəyin evladı olmayıb da, bilirsiniz özünü. Deyir, gəlirdim deyir onlara, inanırsan deyir, çıxanda deyir, bir başa demirdi ki pulum yoxdur ya misal üçün palton köhnəlibdi üst geyimin ya ayaqqabın köhnəlibdi git bunu al bunu deyib məni alçaltmırdı elə deyir belə qəribə deyir çıxıb gedirdim bir də deyir evə çatanda gördüm ki üst geyimimin cibində pul var tez deyir evinə zəng gelirdim ki Üzeyir bəy mən sizə gələndə mənim cibimdə pul yox idi axı mənim cibimdə pul var indi bunu kim qoyubdu deyir, qayıdıb deyirdi ki qızım, mən qoymuşam ürəyin istəyir ki gedib özünə bir ürəyin istəyən bir şeylər alasan get, nə istəyirsən al ya köynəy al, ya ayaqqabı al ya üst geyim al, nə alırsan al get, al birdən nəyəsə ehtiyacın olar deyir, o, mən sonra başa düşürdüm ki mənim üst geyimim və yaxud ayaqqabım pis gündədir onu mənə Məni alçaldaraq demir onu. Bax, o belə bir tərzdə onu verirdi mənə. Və bu, böyük xatirələrdir. Bunun veriliş çatmaz yardım kamısına. Yəni, Şəfiqə xanım da onun etdikləri nedir də? Yəni ki, ondan dərs almışdı. O ənənə yaşayırdı. Şəxsən mənim özümə Şəfiqə xanım bu dərsi veribdi. Bax, bu insanlıq dərsindən bir neçə fragment mən ondan almışam. Mənə hərdən deyirlər ki, Əbəniz xan, niyə getdi filan tələbəsində alınca? Gəl, qulağıma çatır. Az qalırlar, məni öldürsünlər ki, niyə getdin axı? Sizin uğurlarınız var da, Fərid getdi. Bax, onu demirəm. Tələbələrimin, misal üçün, hansısa problemin tək səhnə fəaliyyəti yox. Gedirəm, həbidə eşidirəm, deyirlər, niyə tələbəsində alınca getdi ora? Niyə filan müğənnində alınca getdi ora? Hə, xəstələnib də. Necə yanı? Mən xəstələnsəm gəlməyəcəksiniz yanıma. Mənim ehtiyacım olsa mənə bu, bunu verməyəcəksiniz. Dəstək lazımdır. Mütləq dəstək lazımdır. Xüsusilə gənc nəsilə mütləq dəstək vermək lazımdır. Çünki özü də bugünkü dövrümüzdə. Sovet dövründə yenə sovet nə qədər bizə ziyan vurdusa da, bir o qədər də bizə xeyir verirdi. Sənət baxımından, ziyalı yetişməsi baxımından sovet bizə xeyirlər verdi. Mən düzdür, sovetdən tam razı deyiləm. Özüm Sovetdə böyümüşəm və tam razı deyiləm. Sovetdən narazı qaldığım işlər çoxdur. Amma Sovetin yaxşı tərəflərindən də yararlandıqlarımız var axı. Universitet bitirdin, institut dərhal sənə təyinat verirdilər. Gedirdin öz ixtisasın üzrə çalışırdın ardasa. İşləyirdin də peşəkarlaşırdın. Və yaxud da kiminsə marağı var idi ki, kiminsə balasını oxutdursun. Heç kim fəhlə olmasın. Adam məsələn yoxsulun balasını da oxudurdular. Mənim atam müəllim olub. Bəli, yəni oxumaq istəyənləri oxutdururdular. Biri var, mən deyirəm ki, mən təhsil almaq istəmirəm. Bu başqa. Döyə-döyə mənə təhsil verməyəcəklər ki. Biri də var ki, təhsil almaq istəyən bütün gənclərə təhsil verilirdi. Məcbur edirdilər, yoxsulun balasını məcbur edirdilər. Bəli, məni şəxsən məcbur elədilər. Mən misal üçün Bakıya gəlmək istəmirdim. Ulu Öndər dedi ki, gələcəkdir Bakıya təhsil almağa. Hətta mən Bülbül məktəbini bitirəndən sonra Təyinatım konservatoriya idi. Mən oranı bitirməli idim. Mən dedim ki, mən Yurfakta getmək istəyirəm. Sevirdim o sahəni. İndi də çox sevirəm. Hüquqşünas olmaq istəyirdim. Bəli. Qoymadı İdar Əliyev. Dedi ki, o olmaz. O konservatoriya gedəcək. Hə, bilir kim hər kəsin yolu ayrı. Bəli. O deyirdi ki, mən onu burada görürəm. Mən onu bu sahədə görürəm. Yaxşı ki, elə məni bu sahəyə göndərim. Çünki inanın ki, mən görürəm ki, burada olduğum kimi, mən burada daha rahatam. Belə baxaq da, indi
Xalqa xidmət etmək, yararlı evlad olmaq istəyirsənsə, tək oxumağın deyil ki, başqa işlərdə görə bilərsən. Bayaq söylədim, biri əgər yorulubsa, süpürə bilmirsə süpürgəçi yeri, əyilib onun əlindən alıb bir yeri harasısa sən də süpürə bilərsən. Və yaxud bir yazını yaza bilərsən, misal üçün, jurnalist fikri ola bilərsən, ondan yararlanıb, nəysə sən bir gözəl bir özünü inkişaf etdirib, bir yazı da yaza bilərsən və yaxud da başqa sahələr. Bunu edə bilərsən. Deməli, istedadı olan insan hər sahədə özünü göstərə bilər. Şəfiqə xanım da birinci növbədə gözəl anaydı. Onun böyük istedadı ona bir çox deməli, budaqlar bağışlamışdı. O gözəl anaydı, o gözəl bəstəkar idi, o gözəl müəllim idi, o gözəl dost idi, o gözəl ifaçı idi, özü gözəl oxuya bilirdi. Mahnılarını, misal üçün bir də gördüm ki, oxuyur, göstərir. Elə gözəl oxuyur, hərdən deyirdim ki, Şəfiqə xanım, bəlkə müğənni kimi fəaliyyət göstərərdin o vaxtı. Deyirdi ki, yox, Şövkət xanım olandan sonra mən necə özümü müğənni saya bilərdim ki? Yəni, müqayisə edirik. Bax, Aybən xanım, bax, mən indi bu araşdırıram da, məsələn, bu bir həvəskar kimi də YouTube-dan girirəm, özbək musiqilərini dinləyirəm, türkmən, nə bilim, qazaq, nə bilim, türkçə. Bəli. Mən belə görürəm ki, bax, Azərbaycanda əsl türk musiqisi, xalqa yaxın bir musiqi Azərbaycanda formalaşıb. Məsələn, ona görə də Sovet dövründə özbəklər də bizim musiqisini seyirdi, türkmənlər. Məsələn, hətta bu o qədər ciddi problemdir ki, məsələn, Türkmənistan prezidenti fərman vermişdi ki, mahnı oğurlayan başqa ölkədən cəzalandıracaq. O vəziyyətdir. Çünki onlar çox bir biyalarçıdır. Daha Hint musiqisini götürürlər, Pakistan musiqisini, Əfqan musiqisini, sözlərini ləşib oxuyurlar da. Bu, biz türklərə yaramazlar. Bak, bu nə ilə bağlı idi? Şəfqə xanım, indi və necə vəziyyətdir? Məsələn, Şəfqə xanım o axarla gedir, Üzeyr bəydən başlayan. O Üzeyr bəyin sevilməyinin kökündə oldu. Məsələn, bizdə vaxt elə bir Məmməd Vahid Varzadə vardı. Xalq sevirdi. Rəhmətlik. Bütün, məsələn, mən Göyçədə balacaydım. Yaşlı qadınlar Məmməd Vahiddan danışırdı. Çünki Məmməd Vahid Bakıda təzə çıxmışdı. Onun uşağı idi. Saz mühitində belə onu sevirdilər. O Üzeyr bəydə də o var idi. Üzeyr bəy xalqın sevdiyi musiqi. Azərbaycan xalqın özünə məxsus musiqi ki, o nəsil gəlirdi. Şəfqə xanım da onlardan biri. İndi davam edir mi o? Üzeyr bəy əlbəttə davam edir. Bizim konservatoriyamız var. Bizim konservatoriyada bəstəkarlıq fakültəsi var. Və orada bizim dəyərli bəstəkarlar çalışırlar və müəllimlər və nəinki bəstəkarlıq üzrə ümumiyyətlə Azərbaycan musiqi nəzəriyyəsi tərəfindən deməli başlayaraq ta ki musiqimizin tam son mərhələsinə ən ali professional zirvəsinə qədər orada bizim fakültələrimiz və yaxud dərslərimiz var ki orada uşaqlar yararlanırlar. Misal üçün bəstəkardır, tək bəstəkarlıqdan dərs almır ki, qarmoniyadan da dərs alır, nəzəriyyədən də dərs alır. Yəni, ümumi, həmin o ali ocaqlar ona ümumi ali təhsil verir. O təhsilin də içinə bütün deməli, şöbələr daxildir. İndi bəli, varımızdır. Bizim yüksək səviyyədə də peşəkar musiqilər sadəcə efirlər nəyi təbliğ eləyir? Efirlər, məsələn, adam musiqdən baş çıxmır, deyirlər həvəskar, bəstəkar, not yaza bilmir, deyir mahnı yazmışam. Sonra baxsın, götürüb hansısa xalqın mahnısını oxuyub, İspan mahnısı yazır. Bunlar da var, bunlar istisna deyil. Amma efirlər bugün axı professional musiqini 100% təbliğ etmir. Yox, professional musiqi. Bəli, mən misal üçün Şövkət xanımın repertuarını tələbəsi olaraq bilirdim. Amma mən o biri sənətkarların da repertuarını bilirəm axı. Onun mənə Şövkət xanım öyrətməyib. Mən onu deməli onu hardan öyrənmişəm? Amma Sovet dövründə internet yox idi. Mən deməli onu yalnız televiziyadan öyrənmişəm. Bəli. Bəli, deməli televiziya yetərin qədər bunları təbliğ edirdi ki, biz də onu öyrənirdik. Adi insanları götürək. Yaxşı, tutalım mən müğənniyəm. Mən Şəfqə xanımın mahnısını öyrənmişəm, məktəbdə öyrədiblər mənə. Amma adi tamaşaçılar da mahnıları bilirdi axı. Və sevirdilər. Nəyi göstərərsən, əziz qardaşım, nəyi göstərərsən, nəyi təbliğ edərsən, hansı dildə danışarsan və necə tərzdə danışarsan, tamaşaçı efirə baxır. Tamaşaçı üçün efirdəkilər örnəkdir. Tamaşaçı bizim daxilimizdən xəbəri yoxdur, daxili dünyamızdan xəbəri yoxdur. O düşünür ki, Aybəniz xanım, yaxşıdır ki, onu Çingiz müəllim qonaq edibdi. Bəli. Amma o bilmir ki, Aybəniz xanım, doğrudan mı layiqdir onun qarşısında danışmağı, yoxsa yox?
Aybəniz xanım da tutalım ki Çingiz müəllimin dostudur ya qohumudur, amma iki kəlmə yan yana qoyub danışa bilmir, amma Çingiz müəllim onu qohumudur deyə o xatirə dəvət edibdir. Amma bunu edən jurnalistlər, bunu edən aparıcılar çoxdur axı. Var yanı deyirsən. Bəli, var. Ona görə də Azərbaycan mədəniyyətində bax bu çaşmalar, yer dəyişmələr, yer səhv düşmələr baş veribdir. Bu yüzden, ama tabii ki bu müvəqqətidir. Her dövrdə bunlar var. Sovet dövründə bir var idi ki, onları efirə bıraxmırdılar. Ya indi bıraxırlar. İndi hamını bıraxırlar. Ben indi baxırım. Yani özel kanallarda da gedir pulunu ödüyür, pullu şöbələr var axı. Pullu şöbə var. Mən bir ara Xəzər televiziyasında bilirsiniz ki, aparıcı fəaliyyətində doldum. Bilmiyorum, baxırım. Nə olar? Orada var idi. Adamlar müraciət edirdi ki, pulunu ödeyim çıxım efirə. Dedim olmaz. O pulunu ödeyib çıxacaq deyə mən bir abr olmalı ya. Mən qoymuram. Mənim yanımda pul da ödəsə, yaxşı adamlar olmalıdır. Peşəkar olmalıdır. Ən azından peşəkar da olmasa, fitri istedadı olmalıdır. Fitri istedadı olmasa, o mənim yanımda ola bilməz. Birinci danışığını bilməlidir. Oturuşunu bilməlidir, duruşunu bilməlidir və danışmağını, oxumağını bilməlidir. Bunlar yoxdursa bu adam, heç olmasa 40% olmalıdır. Bu 40% heç olmasa olmalıdır. Bu 40% da yoxdursa o mənim yanımda necə ola bilər? Mən dəli olaram onda orada. Ürəyim də yanar fikirdən ki, görən tamaşaçı hal-hazırda bizə baxıb nə düşünür. Çox şükür ki, bizim Şəfiqə Axundova kimi dəyərli bəstəkar yazarlarımız var idi ki və bugün də o məktəb yaşayır ki biz arxayınıq. Məsəl üçün mən gənc bəstəkarlarının onun yolunu gedən varmı məsələn? Çünki mən biz belə görürük, indi adlarını çəkmirəm. Mən var, bax Sədaqət Arif qızı bizim dəyərli gənc özü də qoca deyil, gözəl xanımdır. Sədaqət Arif qızı gözəl bəstəkardır. Sevda xanım gözəl bəstəkardır. Ondan sonra Naibə xanım Şah Məmmədova var, gözəl bəstəkardır. Çoxdular. Məsələn, mən bilirsiniz ki, başqa mühitdə böyümüşəm də. Erməni musiqisini başa düşürəm, türkə musiqisini bilirəm. Məsələn, mən görürəm ki, bizdə bəzən efirə elə adamlar çıxar ki, götürür erməni, armençik mühansını oğurlayıb, özə tərcümə edir. Özdə erməni adındadır, görürsən ki. Və efirlərə buraxırlar. Belə yabancı təsirlər də var. Bəzən adam... Yox, bilirsiniz, mən sizə bir şey deyim. Azərbaycanda erməni musiqisi səslənmir. Heç vaxtı. Ermənilər bizdən götürüb oğurladıqları üçün erməni musiqisi yoxdur ümumiyyətlə. İndi bu var da öz kilsə musiqisi də. Yox, o başqadır. Ha, o biraz fərqlidir. O başqadır, o fərqlidir. Ha, biraz... O bütün dünyada yaşayan xristiyanların musiqisidir. Ha, da, o ermənilərə aid deyil. Onlar Vatikandan götürürlər. Bəli, onlarda yoxdur. Bizans musiqisidir. Bəli, ermənilər bizdən daha çox götürüblər. Yox, heç o bizim əvvələ alətlərimizi çox istifadə edirlər. Yox, o heç o 70 toylarından da bizim malı. Ondan sonra, unutmamışsınız da, Azərbaycanda erməni bir müğənnisi o vaxt adını çəkməyəcəm, fəaliyyət göstərirdi 70-ci illərdə, 60-cı illərdə. Və o Azərbaycan müğənnilərinin Naruhi də var idi, sonra ondan sonra Boka deyilən biri də var idi. Ha, vardı, ha. Bunlar Azərbaycan, bəli, onlar Azərbaycan musiqisini götürürdülər, erməni dilində oxuyurdular, ritimlərini əcaib formaya salırdılar, nə inirdilər, nə inirdilər. Amma o bizim mahnıları götürüb oxuyurdu. İndi öz tərzində oxuyurdu da. Başa düşürsünüz? Bizim Azərbaycanda erməni musiqiləri səslənmir. Yəni bu fikirlə mən qəti razı deyiləm. Sadəcə olaraq bəzi arabeslərdən götürülmələr var. Arabeslərdən götürülmələr var. Ya, məsələn, Aralıq dənizi musiqisində götürürlər. Bəziləri götürürlər. O musiqiçilər professional deyillər. Ha, hamısı da həvəskar. Onlar konservatoriya bitirməyiblər. Onlar bəstəkarların dərsini almayıblar. Ona görə də mahnının əvvəlinin, ortasının, sonun bilmirlər. O belə davam etməyəcək. Bu gedir. Yəni bu Şəfiqə xanım böyüklüyü ondaydı ki, Şəfiqə xanım baza təhsili var idi, güclü təhsili var idi, yer var kimi müəllim var idi. Yəni həvəskar bəstəkar heç vaxt olmuyor. Hətta Aşıq Ələsgər belə həvəskar olmuyor. Çünki o 40 il mədrəsə təhsil alıb, aşıqlar yanında. Təhsil mütləq lazımdır. Yetişibdir. Yani... Müğənnilərə də təhsil lazımdır. Çünki müğənni musiqini, not anlayışı olmasa, şeiriyyatdan xəbəri olmasa, ədəbiyyatdan xəbəri olmasa, müğənni mükəmməl ifaçı ola bilməz.
Allah'dan gələn istedad var, fitri istedad. Amma mən ona bir tövsiyəm olur ki, həmişə o gələn uşaqlara ki, təhsil al yenə. Çünki sənin bu istedadın bir az da böyüyəcəkdir sən təhsil alsan. Bir az da daha çox anlayacaqsan dünya dilində. Şəfqə Axundovanın əsərləri və onun kimi əsərlər o əsərlərin davamı olaraq yaranacaq. Niyə? Çünki Azərbaycan torpağı çox istedadlıdır. Və Azərbaycan torpağı istedadlı olduğu üçün Azərbaycan torpağında çiçəklər hər zaman bitəcək. Azərbaycan torpağı çox istedadlı olduğu üçün Azərbaycan torpağı çox zəngin, şirin bir torpaq olduğu üçün Azərbaycanın Şəfiqə Axundovaları dünyaya çox gələcək. Dünyaya, dünyadan getdiyi kimi dünyaya da qayıdacaq. Şəfiqə xanım həmişə bizlə yaşayacaq, öz mahnıları. Əlbəttə yaşayacaq. Biz varız, bu Azərbaycan var. Var, bəli. Şəfiqə xanım həmişə yaşayacaq. Onun nəğmələri həmişə müğənnilərin dilində əzbər olacaq. Çünki bu nəğmələr bizim özümüzü də bir ifaçı olaraq xalqa sevdirir. Verilişimizin sonu yaxınlaşır deyəsən. Elə icazənizlə mən bir bənd tamaşaçılara onun mahnısı ilə bitirərdim. Buyurun, buyurun. Çünki bu onun günüdür. Elə belə bitsə yaxşı olar. Əllərini üzüb məndən yarım bir baş gedən oldum. Əllərini üzüb məndən yarım bir baş gedən oldum. Həm sevib, həm sevilərdik bu ayrılıq nədən oldu? Həm sevib, həm sevilərdik bu ayrılıq nədən oldu? Bu ayrılıq nədən oldu? Nədən oldu? Yar eşq ilə yana yana ayrı düşdüm illərlə mən. Amma səndən ayrı gəzən ürək deyil bədən oldu. Ürək deyil bədən oldu. Bədən oldu. Bax, əziz Şəfiqə xanım, bizim sizdən ürəyimiz deyil, yalnız bədənimiz ayrıldı. Çox sağ olun, sağ olun. Sağ olun.